Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu videoda biz Polyline haqqında danışacağıq. Bundan əvvəlki dərslərimizdə Line haqqında sizlərə geniş izah verdim. Bu dərsdə isə Polyline haqqında sizlərə göstərəcəm. Polyline Draw menüsündə olan ikinci alətdir. Və bu alət funksiyasına görə Line-dan belə götürəndə fərqlənmir. Yəni ki, hər ikisi oxşar işi yerinə yetirir. Nə demək istədiyimi indi cizgi ilə göstərəcəm. Tutaq ki, bir ədəd line seçdim və fəzada hər hansı bir nöqtədən çəkməyə başladım. Uzunluğu 50'nin 50 olan tutaq ki, bir kvadrat çəkirəm. Kvadratımı çəkib bağladım. Bu formalaşdırdığım kvadrat line-lardan ibarət olan bir kvadratdır və mən bu kvadratımın hər bir tərəfini gəlib aralıqda seçə bilirəm. Məsələn, bu hissəni seçə bilərəm, aralıqda yuxarı hissəni, aşağı hissəni, sol və ya aşağı hissəni seçə bilərəm. Və yaxud da tutaq ki, mən bu kvadratın üç hissəsini silmək istəyirəm. Yuxarını seçib rahatlıqla silə bilərəm. Daha sonra yenidən line seçib yenidən bağlaya bilərəm. Yəni ki, burada əsas demək istədiyim ondan ibarətdir ki, biz line ilə bir cizgi çəkəndə hər dəfə line-in başlanğıc və son nöqtəsini tıkladıqdan sonra artıq bir ədəd line-i formalaşdırmış oluruq və bundan sonra gələn line-ların davamı eyni cizgini yaratmır. Yəni bu line-ların hər biri ayrı-ayrılıqda müstəqil bir cizgi olmuş olur. Polyline fərqi isə ondan ibarətdir ki, əgər biz Polyline alətini seçib gəlib eyni şəkildə hər hansı bir nöqtədən 50-nin 50-yə kvadrat çəkərək Polyline-ımız aşağıdakı bu şəkildə olacaq. Çəkdim. Əgər indi mən bu Polyline-ın yuxarı hissəsini silmək istəyirəmsə, gəlib yuxarı hissəni seçəndə gördüyünüz kimi mən bütün kvadratı seçmiş oldum. Yəni burada fərq ondan ibarətdir ki, Line ilə çəkdiyimiz bütün çizgilər vahid ayrı-ayrı bir çizgi əmələ gətirilmiş olur. Polyline ile çektiğimiz çizgiler ise vahid bir çizgi formalaştırmış olurlar. Line ile ve Polyline'in esas farkı bundan ibarettir. Bu bizim ne vaxt işimize yarayır? Eğer biz bir çizgide çoxlu line'lardan istifadə edəcəksə, orada Polyline'dan istifadə etməyimiz daha məqsəd uyğundur. Çünkü orada bir xəta olduqda biz bütün line'ları biri var ki, biz bütün line'ları bir-bir silək. Biri de var ki, bir ədəd Polyline üzerine tıklamaqla onu silib yeniden çeke bilərik. Və yaxud da hər hansı bir tutaq ki biz cizgimizdə boru xətti çəkirik və onu çərçivədə line-lar vasitəsilə göstəririk. Uzun bir cizgidə line-lardan istifadə edirik. Daha sonra isə bu line-ın yerini dəyişmək lazım olur. Bu halda gələk biz bütün line-larımızı bir-bir seçib oradan yerini daşıyaq, başqa yerə keçirdək. Amma Polyline olduqda biz bunu rahat şəkildə bir tıklamaq ilə yerinə yetirmiş oluruq. Bundan başqa line və Polyline-ın fərqi bizim 3D cizgi formasına keçəndə öz fərqini bildirir. Biz line-da formalaşdırdığımız cizgiyə həcm verdikdə xəta almış oluruq. Yəni ki, biz əgər 3D formatına keçiriksə, orada və cizgimizə həcm verməliyiksə, bu halda bizim cizgimiz Polyline, yəni bütün xətlər birləşik halda olmalıdır. Onu da qeyd edim ki, line-ı Polyline-a və Polyline-ı line-a keçirməyin üsulları var ki, bu haqda da mən növbəti dərslərdə sizlərə geniş məlumat verəcəm. Polyline haqqında demək istədiyim əsas bunlardır. Yəni ki, ilk dərsdə line haqqında göstərdiyim bütün xüsusiyyətləri burada da tətbiq edə bilərsiniz. Yəni bucaq verilməsi, bundan başqa end point, midpoint kimi xüsusiyyətlər. Daha öncə qeyd elədiyim bütün xüsusiyyətləri, line-a aid qeyd elədiyim bütün xüsusiyyətləri Polyline-a da aid edə bilərsiniz.